Şamaxıda keçirilən seminarda kənd təsərrüfatı heyvanlarında metrit xəstəliklərinə qarşı mübarizə tədbirləri müzakirə olunub. Aqrar Elm və İnformasiya Məsləhət Mərkəzi, Baytarlıq Elmi Tədqiqat İnstitutunun elmi işçiləri, fermer və baytar həkimlərin qatıldığı tədbir Şamaxı rayon kənd təsərrüfatı idarəsində keçirilib. İştirakçılara yerdə heyvanların daha məhsuldar cins inəklərlə əvəz olunması, süni mayalanma yolu ilə sağlam balaların alınması, yem bazasının keyfiyyətli yemlərlə möhkəmləndirilməsi, kənd təsərrüfatı heyvanlarında yarana biləcək xəstəliklərə qarşı səmərəli müalicə profilaktik tədbirləri haqqında ətraflı məlumat verilib. Daha sonra seminar iştirakçıları Şamaxının Qız Meydan kəndində xaricdən gətirilən cins malqaranın saxlandığı fərdi heyvandarlıq təsərrüfatına baxış keçiriblər. Heyvanların saxlanma şəraiti, xəstəliklərlə mübarizə üsulları, heyvandarlıqda tətbiq olunan mütərəqqi metodlar haqqında danışılıb. Rayonlara ezam olmaqda məqsəd yerli baytar mütəxəssisləri ilə, fermerlərlə əlaqələr saxlamaq, kənd təsərrüfat heyvanlarının kənd təsərrüfat heyvanlarında mütəxəssis xəstəliklərin qarşısını almaq, onların yaxşı səmərəli şəraitdə yetişdirilməsi üçün əlimizdən gələni əsirgəmirik və onlarla biz əlaqələrimizi daha da gücləndiririk.